Salam əziz Cəlilabadlılar. Cəlilabadın mərkəzində, bağın yaxınlığında, Zəhra klinikasının yaxınlığında 4 sotun üzərinə tikilmiş 2 mərtəbə 205 kvadrat tam sənədlər qaydasında həyət evi satılır. Sanitar qovşağı hamam həyətdədir. Kommunalları qaydasındadır. Kommunallardan şəxsi quyusu yoxdur, hökumət suyu var. Qazı, işığı, suyu nə qaydasında. Bura sanitar qovşağıdır. Bura isə hamamıdır, 2 otaqdır. Geyim otağı və duş kabinası. Həyətində moykaları, pitmütkası, gidrofonu və şəxsi çəni, su batoku, təndirxanası. Və keçid edək evimizlə yaxından tanış olaq. Yuxarıda mətbəxin kanalizasiya sistemi. Birinci mərtəbə yararsızdır. Tam şəraitli deyil. Bir dənə otağı nümunə kimi göstərək. Mətbəx sizin. Və keçid edək növbəti yerə. Ümumi 2 mərtəbə ikisi bir yerdə 6 otaqdır. Aşağıda 3 otaq, 2 yataq, 1 qonaq, yuxarıda 3 otaq, 2 yataq, 1 qonaq. Buradan nümunə kimi izləyicilər təqdim et. Vəziyyətini izləyicilər təqdim edək. Əsas məsələ yaşayış üçün əlverişlidir ikinci mərtəbə. Yəni aldın, gəl müvəqqəti yaşa. Bax nə izləyicilər. Bura geniş mətbəxidir. Mətbəx mebeli yığılmaq üçün razıqları falan hər şey qoyulub izləyicilər təqdim edək. Su borusu, su şlanqı, hər şey vardı. Və bura mətbəxdir, geniş mətbəxdir. Məsələn, mətbəxi mebelini bura qoydun, yerləşdirdin. Bura stolu stulu atdın, uqlavoy divanı atdın, və stol mizini atdın. Elədin super vəziyyətdə. Evin tikilişi daşdandır. Bura bizim salon hissəmizdir, qonaq otağımız genişdir gördüyünüz kimi. Birinci yataq otağını təqdim edək. Bura birinci yataq otağıdır. Köhnə remontdur. Amma yüngülvari əl gəzdirib yaşamaq olar. Belə bir emosiyadan vur, otaqların hamısına gir yaşa. Buraya belə elə, heç burayı da eləmə, sadə eləmə. Bura ikinci yataq otağı. Patologunu təqdim edək, ekranlıdır. İstəsən bunu klasikal, istəsən ki, taxta görsənməsin. Taxtanın üstündən arçifanla işləyirlər. İşlədiyin, buranı da işlədiyin, aboyun vurdun, nədir? Super vəziyyət. Divarlarla qaşırın, yeni aboy ilə əvəz elədin. Əziz izləyicilər, Cəlilabadın tam mərkəzindədir. Bağın yaxındadır. Super küçədir. Qüdrət İsmayılov küçəsi. Yəni gizlin gəlib almağa ehtiyac yoxdur. Ev ümumiyyətcə bizim rəsmiyyətdə qeydiyyata alınıb. Gizlin alanlarda yaxşı söz deyilmir. Kim istəyirsə bizlə əlaqə saxlasın. Nömrə səsləndirəcəm qiymətdən sonra. Qiyməti 45 min manat. Heç neçəyə verilir. Kim istəyirsə 050 629 67 57. Kim istəyirsə bizlə əlaqə saxlayıb gəlib baxar. Öz başına gəlib axtarmasın. Diqqət üçün minnətdaram. Videolarımızı kaydedin, paylaşın. Bizə dəstək olun.